Dövlət büdcəsindən Pentagona ayrılan maliyyə Amerikanın Avropada mövqeyinin gücləndirilməsinə yönəldiləcək. O cümlədən Baltikyanı ölkələrin müdafiə qabiliyyətinin artırılmasına 100 milyon dollar xərclənə bilər. Qanun layihəsi Nümayəndələr Palatası və Senatda qəbul edildikdən sonra imzalanmaq üçün prezidentə göndəriləcək. Bununla yanaşı kongresmenlər orta mənzilli raketlərin işlənib hazırlanmasına da 58 milyon dollar ayırıb. Müvafiq qərar 1397-ci ilin müdafiə büdcəsi layihəsində yer alıb. Buna səbəb kimi Rusiyanın orta və kiçik mənzilli raketlərin ləğvi haqqında müqavilənin maddələrini pozması göstərilib. Qeyd edək ki, orta və kiçik mənzilli raketlərin ləğvi haqqında müqavilə 1366-cı ildə Amerika və SSRİ arasında imzalanıb. Rusiya və Amerika dəfələrlə bir-birinin sazişin pozulmasında günahlandırıb. Həmçinin Amerika Senatı və Kongresin Nümayəndələr Palatasına müvafiq komitələri 1397-ci il maliyyə ilində Ukraynaya 350 milyon dollarlıq hərbi yardım edilməsi barədə razılığa gəlib. Qeyd edək ki, hərbi yardımın verilməsi ilə bağlı yekun qərar Dövlət Departamenti və Pentagon tərəfindən verilməlidir. Ukrayna isə Rusiya ilə qarşılıqlı olaraq silah, hərbi texnika, təmir və hərbi təyinatlı xidmətlərin göstərilməsinə dair sazişi dayandırıb. Bu barədə qərar Ukrayna Nazirlər Kabineti tərəfindən verilib. Qeyd edək ki, razılaşma 1374-cü ildə imzalanıb.